Finlandiyaya ağzambaqlar ölkəsi də deyirlər. Göllər və ya adalar ölkəsi də deyə bilərik bu ölkəyə. Finlər öz ölkələrini Suomi adlandırır. Mənası bataqlıqlar ölkəsi deməkdir. Bizim də istifadə etdiyimiz Finlandiya adı isə İsveç dilindədir. Finlandiya xoşbəxt insanlar ölkəsi hesab olunur. BMT-nin 2012-ci ildən 150 dövlət arasında keçirdiyi ölkələrin ümumi dəxili məhsulu, sosial dəstək, ortalama sağlam yaşam müddəti, insanların öz həyatları ilə əlaqədar qərar verməsi, korrupsiya səviyyəsi kimi bir çox kateqoriyaları əhatə edən sorğuda son 5 ildə dünyanın ən xoşbəxt ölkəsi Finlandiya seçilmişdir. Avropa qitəsinin şimalında yerləşən Finlandiya bir Skandinav ölkəsidir. Baxmayaraq ki, digər Skandinav ölkələri Finlandiyalıları Skandinav hesab etmir. Səbəbi isə Finlərin etnik kökünün Orta Asiyaya gedib çıxmasıdır. Bəzi elm adamları Finlərin ana vətəninin Orta Asiya olması qənaətindədir. Alimlər Finlərin Orta Asiyadan Ural dağını aşaraq Skandinaviyaya gələn bir Asiya xalqı olduğu fikrindədirlər. Ərazisi 338,432 min kvadrat kilometrdir. Ərazisinin ölçüsünə görə dünyada 66-cı, Avropada isə 8-ci yerdədir. Norveç, İsveç və Rusiya ilə sərhəddir. Ərazisinin əksər hissəsi ovalardan ibarətdir. Çox az bir hissəsini dağlar əhatə edir. Dağlar daha çox ölkənin şimal hissəsində Norveç və İsveçlə sərhəddə yerləşir. Ən hündür nöqtəsi Halki zirvəsidir. Hündürlüyü 1324 metrdir. Ərazisinin 72% meşələrlə əhatə olunmuşdur. Ölkədə irili xırdalı 188 min göl var. Adaların sayı isə 179 mindir. İqlimi dəyişkəndir. Əsasən soyuq iqlim hakimdir ölkəyə. Qış aylarında temperatur çox zaman 0 dərəcədən aşağı olur. Cənubunda -20 dərəcəyə, şimalında isə 30 dərəcəyə qədər düşə bilir temperatur. Qışda hava gün ərzində çox az aydınlıq olur. Günəş gec çıxır və günortadan sonra batır. Hətta ölkənin ən şimal nöqtəsində günəş bir neçə həftə boyunca heç çıxmır. İqlimin soyuq olması Finlandiyanın dünyanın ən çox kofe istifadə edən ölkələrindən biri etmişdir. Finlər gün ərzində 8-9 fincan kofe içirlər. İqliminin soyuq olması ölkəyə digər bir adət gətirmişdir deyə bilərik. Bu saunadır. Sauna Fin mədəniyyətinin bir parçasıdır. Ölkədə 2 milyondan çox sauna vardır. Hətta parlament binasında belə sauna mövcuddur. Yayda isə ölkədə ortalama temperatur 15-20 dərəcədir. Yayın başlanğıcında Finlandiyanın şimalında günəş bir neçə həftə batmır və aydın gecələr günlərlə davam edir. Finlandiya dünyada qütb işıqlarının ən gözəl göründüyü yerlərdən biridir. Sentyabr ayından noyabr ayına kimi Finlandiyada qütb işıqlarını açıq gözlə izləmək mümkündür. Finlandiyanın tarixinə nəzər salsaq, ölkə haqqında ilk yazılı mənbələr 11-12-ci əsrlərə təsadüf edir. 500 ildən çox İsveçin tərkibində olmuşdur. 1809-cu ildə İsveçi məğlub edən Rusiya Finlandiyanı işğal etmiş və 1917-ci il Rusiya inqilabına kimi Finlandiya Rusiyanın tərkibində olmuşdur. 1917-ci ildə inqilabdan sonra Finlər öz müstəqilliyini elan etmişdir. Paytaxtı Helsinki şəhəridir. Helsinki həmçinin ölkənin ən böyük şəhəridir. Şəhər 1550-ci ildə İsveç kralı 1. Gustav tərəfindən qurulmuşdur. 1809-cu ildə Rusiya Finlandiyanı işğal etdikdən sonra Helsinkini Finlandiyanın paytaxtı etmişdir. Helsinki Finlandiyanın cənubunda Finlandiya körfəzi üzərindəki bir yarımadada 315 adanın üzərində qurulmuşdur. Əhalisi 1,5 milyon nəfərdir. Turku şəhəri ölkənin ən qədim şəhəridir. Şəhər 13-cü əsrdə qurulmuşdur. Finlandiyada ilk universitet də bu şəhərdə qurulmuşdur. Finlandiya əhalisi 5,5 milyon nəfərdir. Əhalinin 93%-ni Finlər təşkil edir. 5% ilə ikinci ən böyük xalq İsveçlilərdir. Qalanları Ruslar, Qaraçlar və Avropa Birliyinin tək yerli xalqı olan Samilərdir. Avropada kvadrat kilometrə ən az insan yaşayan ölkədir. Əhalisinin sayına görə dünyada 116-cı yerdədir və əhalisi ən az artan ölkələrdən biridir. İllik əhali artımı 0,15%-dir. Əhalinin artması üçün dövlət müxtəlif sosial yardımlarla ailələrə dəstək olur. Hamiləlikdən uşağın 3 yaşına kimi valideynlərə xeyli güzəştlər edilir. Analar kimi atalara da atalıq məzuniyyəti verilir. Fin qanunlarına görə qadınlarla yanaşı kişilər də uşaqların böyüməsində iştirak etməlidir. Finlandiya insanı üçün ən önəmli dəyərlər dürüstlük, bərabərlik, güvən və təbiətdir. Dürüstlük Finlər üçün çox dəyərlidir.
Verdiyin sözü tutmaq onlar üçün çox önəmlidir. Finlər həmçinin dəqiqliyə də çox önəm verirlər. Əgər bir Finlandiyalı ilə görüşünüz varsa, vaxtında getməlisiniz. Finlandiyada əgər bir həkimlə görüşünüz varsa, getməsəniz cərimə ola bilərsiniz. Finlandiyanın iki rəsmi dili vardır: Fincə və İsveçcə. İnsanların 90% fin dilində danışır. 5% əhali isə İsveç dilində danışanlardır. Digər istifadə olunan dillər isə Rusca, Estonca, İngiliscə, Somalicə və Ərəbcədir. Fin dili Türk dilinin də daxil olduğu Ural-Altay dil qrupuna aiddir. İqtisadiyyatı olduqca inkişaf etmiş Finlandiyada insanlar minimum aylıq təxminən 4000 manatdan çox maaş alırlar. Ölkədə insanlar həftənin 4 gün işləyirlər. Finlandiyada din azaddır və ölkə əhalisinin 70% xristiandır. Finlandiyada 10 minlərlə müsəlman da yaşamaqdadır. Ölkənin təhsil sistemi dünyanın ən yaxşılarından hesab olunur. Əhalinin kitab oxuma vərdişi çox yüksəkdir. İllik kitab oxuma ortalama adam başına 57 kitabdır. Uşaqların təhsilə başlama yaşı 7 yaşdır və məcburi təhsil 9 ildir. Finlandiyada evə yaxın məktəblərə valideynlər uşaqlarını tək buraxırlar. Bunun səbəbi isə uşaqların sərbəst olmaları və özlərinə güvənməyi erkən yaşda öyrənmələridir. Dövlət şagirdlərin bütün xərclərini özü ödəyir. Finlandiyada şagirdlərə təhsil müddətində ilk 6 ildə qiymətləndirmə aparılmır. 16 yaşına kimi məktəblərdə imtahan olmur. Şagirdlər davranışlarına və bacarıqlarına görə qiymətləndirilir. Finlandiyada imtahanların uşaqların öyrənmə həyəcanını azaltdığı və stressə səbəb olduğu qənaətindədirlər. Şagirdlərin hər fən üçün yaxşı nəticə göstərməsi məcbur deyil. Müəllimlər şagirdlərin öz bacarıqlarını kəşf etməsinə kömək edir. Bacardıqları və maraq göstərdikləri sahəyə həvəsləndirirlər. Məktəblərdə dərs saatı 4 saat olur və hər dərsdən sonra 15 dəqiqəlik tənəffüs müddəti olur. Finlandiya təhsil sisteminə görə öyrənmənin ən yaxşı yeri məktəbdir. Ona görə də bu ölkədə ev tapşırıqları digər ölkələrə nisbətən çox azdır. Bunun əvəzinə həftədə 2-2,5 saat ev tapşırığını şagirdlər məktəbdə edir. Müəllimlik Finlandiyada ən dəyər verilən işlərdən biridir. Bu ölkədə müəllim olmaq da heç də asan deyil. Müəllimlərin təhsil müddəti 6 ildir və müəllimlik üçün imtahan verən hər 10 adamdan biri ancaq müəllim ola bilir. Müəllim maaşı 4500 manatdan 12000 manata qədərdir. Finlandiyada normal universitetlərlə bərabər açıq universitetlər də vardır. Bu universitetlərdə istənilən insan oxuya bilər. Hansı peşədən olursan ol, burada oxuya bilərsən və bu universitetlərdə oxumaq üçün heç bir imtahan tələb olunmur. Finlandiya digər Avropa ölkələrinə nisbətən bahalı ölkədir. Ölkənin pul vahidi avrodur. Minimum maaş 4500 manat civarındadır. Təxmini olaraq bəzi ərzaqların qiymətini nəzər salsaq, ölkənin nə qədər bahalı olmasını görmək mümkündür. Misal üçün, çörəyin qiyməti 4 manat, ətin kilosu 30 manat, düyünün kilosu 4 manat, 1,5 litr su 2 manat civarındadır. Finlandiyada spirtli içkilər də çox bahadır. Avropa Birliyi ortalamasının 40% üzərindədir. Bu baha qiymətlərə görə bəzi finlilər alış-veriş etmək üçün yaxın Estoniyaya gedirlər. Finlandiya haqqındakı videonun sonuna gəldik. Videonu bəyəndiysəniz kanala abunə olub dəstək ola bilərsiniz.